Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində hal-hazırda, Masazır qəsəbəsində mərkəzdə yola çox yaxın bir yerdə, içində yaşayış olan, sənədləri tam qaydasında olan, yerdən kürsülü 4 otaqlı həyət evi təqdim edirəm. Evin mərtəbələr arası manolit betondur. Ümumi sot yarımdadır. O, gördüyünüz kimi evin üz görünüşüdür. Çox keyfiyyətlə iş görülüb, qoşa daşla tikilib, ən əsası evin alqabsayırıdır, darvazası ayrıdır. ayrıdır. Marşrutlar düz qapıdan keçir. Yaxınlığında orta məktəb də var. Yəni evlə bir 50 metr məsafədə şəhərə, Əcəm metrosuna gedən marşrutlarımız da var, 525 nömrəli. Müştərilərin nəzərinə bu evə baxmaq istəyən müştərilər ən azından yarım saat qabaq, 1 saat qabaq xəbər etsin ki, şərait yaradıb bu evi göstərə bilək. Sənətli evdir, tam hazır yaşayışlı evdir evin arxasına keçməyə belə imkanı da var. Orda ehtiyat üçün su çənəyi də qoyulub. Yəni su daimidir, amma ehtiyat üçün su çənəyi həyət evlərində ümumi olmaqa yeməslətdir. Və darvaza bu yüksəsində yağış suları üçün belə bir yer nəzərdə tutulub, trapu var. Yəni su buradan kanalizasiyaya qoşulub. Bütün kommunali var, mərk mərkəzi kanalizasiyası var. Evin kombisi var, ev əşyası təklif olunacaq. Lazım olsa əşyalardan hər hansı birini danışığa əsasında saxlamaq olar. Və bu da kombisidir, yenidir, çox az işlənib. Evim bu tərəfinə keçməyim imkanım var. Heyətin tamamı çox gözəl qurulub. Bəki heç bir evin içində olan xüsusiyyətləri təqdim edəcəm. Evin daxili hissəsində hal-hazırda gördüyünüz kimi burada mühafizə xidməti üçün belə 24 saat nəzarət kamerası var. Evin interneti və telefonu da var. Evin daxili hissəsində, bu hissəsində qonaq otağıdır. Hamam otağa mətbəxdir. Bəki heç qonaq otağını göstərəcəm. Evin qonaq otağındayaq. Gördüyünüz kimi pəncərəsi açıqdır. Bağlı pəncərəsi yoxdur. İl əşyası təklif olunur. Qonaq otağında 2 ədəd çılçırağı var, yəni lüstr var. Döşəməsi laminatdır. Hər hansı bir əşya lazım olsa, danışıq əsasında pul müqabilində saxlamaq mümkündür. Evin bu hissəsində də ayrıca pəncərəsi var. Çox gözəl bir evdir, tavan hissəsi hündürdür. Və keçib evin içində olan digər hissələri də göstərəcəm istərsə. Burada bizdə hamam otağıdır. Hamam ota tam təmirdir, gördünüz. Şimdi duş kabini hissəsi də var və burada da mətbəx hissəsi var. Evin iç qapıları bahalı keyfətli qapılardır. Və bu da evimizin mətbəx hissəsidir. Bu gördünüz mətbəx modern üslubda mətbəx mebelidir. Yəni bunu vurğulayım ki, maşın boyasıdır. Qazı bu hissəsindədir. Və bu elektrik avadanlığı var, çıxacaq lazım olsa hər hansı bir hissəsini saxlamaq mümkündür. Və keçib yuxarıda olan şərait istiləri təqdim edəcəm. İçəridə daxil olmuşuq, tavan hissəsi çi qurulandır. Dəhli hissəsi genişdir. Yuxarıda qatların dizaynı fərqlidir, tam fərqli qapılardır, amma eyni keyfiyyətli olan qapılardır. Burda bizdə eyvandır. Yəni balkonumuz küsüvar. Heyətinə də baxır. Çox gözəl düşünülmüş tərzdə reyhti var. Rahat 4 otaqdır, 2 mərtəbədir. İstəyirsiniz, ilk öncə belə burdan sizlərə belə bir, -bir otağa göstərim. Yataq otağıdır, döşəməsi taxta poldur. Burada bizdə digər yataq otağımızdır. Gördüyünüz kimi tam təmirdir, təmir göz qabağındadır. Kombisi var, işləkdir. Və bizim burda da ikinci mərtəbə ailə olan hamam otağıdır hər bir şey var, aksessuarlar qoyulub və sonuncu yataq otağı. Qiymət video görüntünü məlumat yerində nəzər salıb baxa bilərsiz. Qiymətlə bağlı endirim yəva baxdıqdan sonra mümkündür. Sonra gəldiniz izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza abunə olmağı unutmayın.